Hər vaxtınız xeyir olsun, dəyərli dostlar. Bu, avqust ayının isti günlərində, isti çağında sizi salamlayıram. Kim hardadırsa, istirahətdə, yaxud da bir evində, eşiyində, rayonda, hardasa qohum əqrəbası gildə, yaxud da dəniz sahilində, hansı məkanda olmasından asılı olmayaraq, hər kəsə gözəl istirahətlər, gözəl anlar, gözəl günlər arzulayıram. Çünki istirahət elə şeydir ki, insan nə qədər enerjisi olsa, nə qədər belə deyim, o yorğunluğu çıxsa bir o qədər yeni həvəslə, yeni belə addımlarla, yeni bir mənzərə ilə rastlaşar, yaxşı mənzərə ilə. O da cəmiyyətə xeyir olar hər halda. O da insanların inkişafında xeyirli olar. Çünki indi hal-hazırda Azərbaycanda ictimai durum elədir ki, ağırdır. İnsanların bir tikə çörək pulu qazanmaq üçün ora-bura qaçması, daxili streslər, mənəvacılar, siyasi durğunluq, hərbidə bir yeknəsəklik insanları çox yorub, həddindən artıq, hətta sevinə də bilmirlər, hətta gedib bir həftə dincəlsə belə, görsən, tam o bərpa oluna bilmir. Amma yenə də sabahki gözəl günlərə ümidimizi itirməmək üçün biraz toparlanmalıyıq, gücümüzü itirməməliyik. Türklər demiş, türkiyəli qardaşlar demişkən, kayb etməməliyik, çünki nə qədər gücümüz olarsa, nə qədər toparlana biləriksə, bu ən azı birinci növbədə evdə bizim təmkinli olmağımıza səbəb ola bilər. Ondan sonra keçir qonum-qonşuya, sonra cəmiyyətə və ümumiyyətlə ölkədə görərsən ki, hər şey qaydasındadır, hər şey gözəldir. Yoxsa o istirahəti, daxili o gərginliyi dəf eləmədən, istirahəti bərpa eləmədən biz həyata davam eləsək, bu bahisələr, gərginliklər, ayrılıqlar, münaqişələr baş verir. Bu da bir millət olaraq, bir xalq olaraq bizə zərərli ola bilər. Bunu deməyimi özümə boş bildim. Həm də səbəblər var ki, bəzi müşahidələrimdən belə qənaətə gəldim. Nə imkan varsa dincəlim. Nə imkan varsa. Məsələn, başqa ölkələrdə belədir, 5-6 adam evdə nə var, yüngül varı götürür. Yaxınlıqda haradasa bir ağaçlıq varsa çoxlu, oturur orada, sərin bir yerdə axşama qədər oturub söhbət edir. Yəni mühiti dəyişsən, dörd divar arasında ya eyni həyətdə insan yorğunluğunu çıxarda bilmir. Ən azı gözün də mənzərəsi dəyişməlidir. Çox danışdımsa üzrü sayın. Keçək hamınızın əsasən çoxlarının gözlədiyi, ancaq gözlədiyi astroloji proqnozlara. 6 avqust 2019-cu il. Qoç bürcü. Yaxşı olar ki, əsas vaxtınızı fəaliyyət sahəsində xərcləyəsiniz. Münasibət qurmaq, hansısa qlobal problemi həll etmək, uzaq səfərə çıxmaq üçün uğurlu deyil. Ancaq iş. Yalan vədlər də vermək olmaz. Çünki nəticəsi fəsad da ola bilər, çətin ola bilər, zərərli ola bilər. Buğa bürcü. İnsanların bir-birinə soyuqlaşdığı indiki ərəfədə dini mistik dəyərlərə qiymət verməlisiniz. Bu baxımdan Tanrıya zidd olan addımlar atmamalısınız. Səhhətinizi qorusanız, bugündən razı qalacaqsınız. Dini mistik dəyərlər deyəndə kimsə anlamırsa, izah edeyim ki, keçmişdən gələn, ənənədən, adətdən, tayfadan, nəsildən gələn xüsusiyyətlər var ki, o qorunur, şifahi ötürülərək qorunur. Ya dinimizin öz ehkamları var, öz tövsiyələri var. Yəni, o ümumi, yəni doğru xəttdən, ənənəvi xəttdən çıxmamaq lazımdır. Yəni, bu dəyərlərə qiymət vermək o baxımdan. Əkizlər bürcü. Ailə sevgi münasibətlərini qaydasına salmaq üçün gözəl fürsətdir. Öz sevdiyinizi, eşqinizi izhar etmək istəyirsinizsə, bir anda vaxt itirməyin. Başqalarının qəlbinə dəyən hərəkətlərə yol verməyin. Yəni, bugün ürəyinizi açın. Təkcə sevgi mənasında yox təbii ki, digər məsələlərdə də ürəyinizdə qalan nəsə söz varsa onu deməlisiniz. Xərçəng bürcü. Bugün ilk növbədə sağlıq durumunuza diqqət yetirməlisiniz. Astroloji göstəricilər daxili orqanlarınızda problemlərin baş qaldıracağını göstərir. Qalan işləriniz normal olacaq. Şir bürcü. Bu təqvimdə ən müxtəlif situasiyalarla rastlaşa bilərsiniz. Daha həssas olduğunuz üçün emosiyalarınızı qorumalısınız, cilovlamalısınız. Mübahisə etmək ümumiyyətlə olmaz. Başınızı yalnız adi işlərə qatın. Qız bürcü. İmkan daxilində nəzərdə tutduğunuz ciddi planları təxirə salın. Qarşılıqlı münasibətlər zəminində ehtiyatlı olun. Sizə aidiyyatı olmayan məsələlərə müdaxilə etməyin. Tanrının nəzərini də unutmayın.
tərəzi bürcü. Fəaliyyətlə bağlı yeni gedişlər etmək üçün imkan qazanacaqsınız. Bu yönümdə müttəfiqlərinizin köməyindən maksimum yararlanmağa çalışın. Bugün özünüzə təzə geyim və ya əşya alsanız ovqatınız yüksələr. Əqrəb bürcü. Ulduzların düzümü bu təqvimdə riskdən uzaq olmağı tövsiyə edir. Günorta saatlarında isə perspektivli danışıqlarda iştirakınız gözlənir. Pul barədə bacardığınız qədər qənaətçil olun. Oğatan bürcü. Təxminən saat 13-ə qədər, yəni günorta saat 1-ə qədər mübahisə və qalmaqallar gözlənildiyindən özünüzü qorumalısınız. Sonrakı müddətdə isə vəziyyət qismən sabitləşəcək. İşlə bağlı məsuliyyətinizi dərk edin. Bunu da anlamayanlar üçün deyim ki, yəni üzərinizə götürdüyünüz bir işin məsuliyyətini anlayın, yəni ciddi yanaşın. Oğlaq bürcü. Hər mənada uğurlu gündür. Göy qübbəsi müdafiənizdə durduğu üçün ovqatınız xoş olacaq. Çünki günün ikinci yarısında şəxsi büdcənizi artırmaq üçün şans qazanacaqsınız. Danışarkən ölçülü-biçili danışmağa çalışın. Yəni, düşünülməmiş söz deməyin. Su tökən bürcü. İş yoldaşlarınızla, qonşu və qohumlarınızla mülayim davranın. Hətta təqsirkar qarşı tərəf olsa belə təmkin göstərib neytrallığınızı qorumağa çalışın. Bu da ona o deməkdir ki, yəni xeyir olmayacaq müdaxilə edilmə. Hətta təqsirkar qarşı tərəf olsa, bunu sübut eləsəz də bunun bir nəticəsi olmayacaq. Yəni bu qaraskop onu göstərir. Gün ərzində pul da gözlənilir. Və nəhayət sonuncu bürcümüz balıqlar. Ailə üzvlərinizlə bağlı yaranmış problemləri özünüzə dərd etməyin. Hər şeyi taleyin axarına buraxın. İndi sizə onlara qarşı mülayim mövqe nümayiş elətdirmək lazımdır. Gün ərzində səhhətinizi də diqqətdə saxlayın. Məndən bu qədər, diqqətinizə görə sağ olun. Yordumsa, çox danışdımsa üzrlü sayın. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.